Siz görürsünüz, müəyyən vaxt çərçivələrində TikTok'da bəzi mahnılar kəşfiyyətə düşür. Deməli ki, indi keçək TikTok'a, sizə bu barədə tam formada məlumat verəcəm, başa düşəcəksiniz. 16K dediyimiz az deyil. Və deməli, belə bir qaydamız var ki, bura diqqət edin, çünki viral səsi tapma qaydasıdır. Bu, əngəl yarada bilər, spam yarada bilər, ona görə də buna diqqət edirsiniz. Deməli, Texnoklub kanalından hamıya salam, videomuza hoş gəlmişsiniz. Bu videoda sizlerle TikTok'da viral olan ve trend olan səslər barədə danışacağıq. Çox uzatmadan başlayaq. Bir de onu deyim ki, başlamazdan əvvəl kanalıma abunə olub videoya like atarsanız çox sevinirəm və mənə dəstək olmuş sayılarsınız. Deməli, ilk öncə viral səs deyəndə nə başa düşülür və viral səs nə üçün var? Bu barədə biraz danışaq, qısa formada məlumat verim sizə. Deməli, siz TikTok'un logosuna baxırsınız birinci. TikTok'un logosu da dediyimiz nədir? Bu telefona yüklədiyimizdə görünən emblem, yəni logo deyilir buna. Bu logoya diqqət yetirirsiniz. Özünüz də gördüyünüz kimi musiqi işarəsidir, yəni not işarəsi. TikTok yazılıb və logosu isə not işarəsidir. Burada bizə bir işarə vermək istəyir ki, proqram. Mən özüm musiqi proqramıyam. Yəni əslində düzdür, daxilində ancaq video izləmə funksiyası var. Yəni ancaq video izləyirik. Amma logosu musiqi işarəsidir. Buradan biz bir nəticə çıxartmalıyıq ki, bu proqram əvvəllər musiqi proqramı olub, daha sonra yavaş-yavaş inkişaf elədikcə, daha sonra video funksiyasını açıb hər kəsə açıq olaraq. Və gördüyünüz kimi də hal-hazırda belə logonu dəyişdirmirlər, musiqi olaraq qalır. İndi bu barədə ətraflı məlumat verəcəm, çox gözəl başa düşəcəksiniz məni. Özünüz gördüyünüz kimi, yenə deyirəm, logomuz musiqi işarəsidir. İndi buradan belə bir biz nəticə çıxardaq. Misal üçün özünüz görürsünüz, müəyyən vaxt çərçivələrində TikTok'da bəzi mahnılar kəşfiyyətə düşür. Yəni trend olur, viral olur, belə deyək. Misal üçün, bu yaxınlarda bu indinin tarixinə görə deyirəm, indi misal üçün 3 may çərşənbə günüdür, yəni 3-cü gündür, həftənin 3-cü günü. Bu vaxtlarda, deməli, Səngəlin köçən gün deyə bir mahnı var, sonra Elnarə Abdullayevən yeni bir mahnısı var və bunun kimi bəzi mahnılar, hətta belə bir mahnı da deyim sizə, deməli, özbək mahnısıdır, xanımların orada adlarını çəkir, yəni viral olan mahnılardan gedir söhbət. Bu mahnılar müəyyən vaxt çərçivəsində trend olur və hal-hazırda da indi dediyim kimi müəyyən vaxtda indi dediyim musiqilər trenddir. Biz deməli, bu musiqiləri daima kəşfiyyətdə işləyirik, yalnız kəşfiyyətdə deyil, TikTok'dan istifadə edən dostlarımız, tanışlarımız hamısının telefonunda bu viral səsləri eşidirik. Bundan biz nəzərə almalıyıq ki, bu səslər trenddirsə, bu səslər viral olubsa, bunların bizə nə xeyri var? Yəni, niyə bu səslərdən bizə istifadə etməliyik? İndi keçək TikTok'a, sizə bu barədə tam formada məlumat verəcəm, başa düşəcəksiniz. Tövsiyə edirəm ki, diqqətlə izləyin, çünki TikTok'da sizin videonuzu kəşfiyyətə salan birinci amil videonuzun diqqət çəkməsidirsə, ikinci amil isə onun arxa planına qoyduğunuz viral səsdir. Xahiş edirəm, yenə deyirəm, diqqətlə dinləyin ki, çox vacib mövzudur. Misal üçün deməli, dediyim kimi, bayaq qeyd etdiyim kimi, bəzi səslər trend olur. Bu səslərdən gətirib biz videomuzun daxilinə qoyduq. Birinci, onu deyil, sizə viral səsi necə tapmaq olar və viral səsi haradan əldə etmək olar. Bu barədə qısa məlumat verim. Daha sonra onu niyə videomuzun arxasında yerləşdirmək lazımdır. O barədə ətraflı məlumat verəcəm. Deməli, viral səs tapmaq üçün özünüz gördüyünüz kimi bu formada TikTok'da gəzişirsiniz, yəni videolar izləyirsiniz. Yəni yenə deyirəm, yalnız özünüz izləyərək deyil, qohumlardan, tanışlardan video izləyənləri görürsünüzsə, daima eyni səs çıxırsa, deməli o səs viral sayılmış olur. Yenə deyirəm, onun özünün parametrləri var. Hamısını bir-bir göstərəcəm. Misal üçün bu səs. Səsə daxil olursunuz, buradan aşağıdan səs bölümündən səsə daxil olursunuz. Orijinal səs yazılır, altında müəllifin adı yazılır və neçə dənə video çəkildiyi yazılır. Baxın, bu səsi özünüz gördüyünüz kimi 16 min dənə video çəkilib, yəni 16K dediyimiz az deyil. Və bunun orijinal səsi var, yəni orijinal səs ilk dəfə kim çəkibsə bu səslə video, o orijinal sayılır, yəni səsin müəllifi. Ona daxil olursunuz, müəllifin çəkdiyi videoya gördüyünüz kimi elə bayaq dediyim səsdir bu, özbək mahnısıdır, xanımların adlarını çəkir burada. Altda özünüz də görürsünüz ki, 04.07, yəni 04.07 tarixi o demək deyir ki, 4-cü ayın 7-si atılıb bu TikTok'a. 4-cü ayın 7-si, yəni aprel ayının 7-si.
Biz de deməli dediğim kimi hal-hazırda may ayının 3-ündəyik və bu mahnını tez-tez daima TikTok'da eşidirəm. Mən həm tanışlarda, həm qohumlarda kimsə TikTok izləyirsə onda, həm də özüm bəzən TikTok izləyəndə qarşıma çıxır bu səslər. Tanışlarım belə videolarında paylaşırlar. Deməli özümüz gördüyünüz kimi 04.07, yəni aprel ayının 7-sində paylaşılıb bu musiqi. Və o gündən bu günə də hələ də belə kəşfiyyətdədir. Hətta belə bir şey deyim ki, 04.07 yazılıb, yəni aprel ayının 7-si. Burada belə bir şey nəzər almaq lazımdır ki, bu aprel ayının 7-sində atılıb bu musiqi, amma atılan günü viral olmayıb. Ən aşağısı deyirəm, aprel ayının 15-20-si arası və yaxud da aprel ayının sonlarına yaxın məncə kəşfiyyət oldu. Çünki atılan kimi heç vaxt kəşfiyyət olmur. Normal videolarda olduğu kimi bir dəfəyə düşmür. Kəşfiyyətə günlər, vaxtlar lazımdır ki, o musiqini insanlar kəşf eləsin və daha sonra o xoşlarına gəlsin, ona uyğun olaraq düşsün kəşfiyyətə. Deməli, belə bir qaydamız var ki, bura diqqət edin, çünki viral səsi tapma qaydasıdır bu. Daxil olursunuz səsə, yenə aşağıdan. Burada görürsünüz ki 16.000 video çəkilib. Belə bir qayda var ki burada əgər 2.000 dənə video çəkilibsə, yəni atıldığı gündən etibarən 2.000 dənə, yenə deyirəm burada onsuz yazılır. Görəcəksiniz siz 2.000 çəkilib, nə qədər çəkilib, hamısı görünəcək. Gördünüz burada 2.000 dənə video çəkilib və daxil olduz orijinal səsə, yəni ilk müəllif kim çəkib səsə ona daxil olursunuz. Burada altda görürsünüz 04.07, yəni aprel ayının 7-si çəkilib bu. Biz burdan belə bir misal götürək ki, bu onsuz da atılan günü düşməyib kəşfiyyətə. Atıldığından bir həftə, iki həftə, hətta bilə üç həftə belə sonra düşüb kəşfiyyətə bu. Deməli, son bir ayın səsi olmalıdır məncə bu. Son bir ayın səsi olsun və 2000 dənə video çəkilsin. Buna biz viral səs deyə bilərik. Çünki TikTokda həm 2000 dənə video çəkilib, həm də son bir ayın səsidir. Bura xahiş edirəm, diqqət edin. Çünki biraz gəliz məsələdir. Biraz da bunu sizə ətraflı başa salam ki, daha yaxşı başa düşəsiz. Yəni, son bir ayın olsun və 2000 dənə üstünə video çəkilmiş olsun. Bu iki qaydalara uyğun gəlirsə, deməli, bu viral səs sayılır. Yenə deyirəm, illa ki, aprel ayının 7-sində çəkilib və özünüz də hal-hazırda may ayının 3-cü günündəyik, yəni may ayının 3-cündəyik. İndi bunun bitməsinə belə hesab eləmək olar ki, ayın 7-sindədirsə, 4 gün, 5 gün qalıb da belə demək olar, amma əslində elə deyil. Yenə deyirəm, bu səs atılan günü kəşfiyyət olmayıb. İstisna səslər var ki, atılan kimi kəşfiyyət olmur. 15 gün keçir, 20 gün keçir, daha sonra kəşfiyyət olur. Yəni bu musiqilər də onlardan biridir. Siz musiqini axtaranda baxın. Yenə deyirəm, bu mahnını mən misal üçün kəşfiyyət deyirəm, çünki həm qohumlarda, tanışlarda tez-tez eşidirəm, TikTok izləyən qohumlarımda, tanışlarımda, həm də baxın, hal-hazırda mən bunu kəşfiyyətdən götürdüm. Yəni kəşfiyyətdə video sürüşdürdüm aşağı, gördüm ki, belə bir səsli video paylaşılıb. Demək olar ki, bu yəni 100% kəşfiyyət musiqisidir. Bunu mütləq yadınızda saxlayın ki, bu qaydalarla kəşfiyyət musiqisi tapılır. Daha sonra bu səslər barədə ən diqqət olunmalı hissən sizə deyim. Deməli, TikTokda belə bir şey var ki, bəzi səsləri paylaşanda videoların səsi bağlana bilər. İndi ekrana mən montajda o hissəni qoyacam. Necə bağlanır səs? Səs işarəsi üstündən də xətt çəkilib. Bunu çoxunuz görmüsünüz. Deməli, biz necə etmək olar ki, o formada olmasın. Yəni, səs bağlananda səhifəyə də ziyan olur videoya da. Həm videonun səsi getmiş olur, əngəl yarada bilər, spam yarada bilər. Ona görə də buna diqqət edirsiniz. Deməli, bu barədə sizə bir yaxşı qayda deyim. Gəlirsiniz buradan ayarlara daxil olursunuz. Burada ayarlar və gizlilik var. Buna klik edirsiniz və burada hesab var. Buna klik etdiniz və burada üçüncüdə görürsünüz deməli kişisəl hesaba geç yazılıb. Sizdə ticari hesaba geç olacaq. Buna keçid edirsiniz və ticari hesabda istifadə edirsiniz. TikTok səhifənizi belə bir şey də deyim ki, ticari hesaba keçdiyimizdə, yəni bizim dildə biznes hesabı. Biznes hesabına keçdiyinizdə avtomatik olaraq o dediyim səsi bağlanan səslər avtomatik kəşfiyyətdən silinəcək. Misal üçün burdan 1-2 səsə baxaq. Baxın, misal üçün bu səs. Gördüyünüz kimi mən bu səsi favoriyə əlavə eləyə bilmirəm. Çünki bu səsdə səsi bağlanma problemi yarana bilər deyə TikTok mənə bunu əvvəlcədən xəbər edir və bunu mənim üçün bağlayır. Misal üçün burada yazılıb ki, lisanslı deyildir, aşağıdakı önərilən səsləri kullana bilirsin. Yəni bu səs mənim üçün tövsiyə edilmir. Mən bunu videoma qoysam, İlərləyən günlərdə, bir ildə olar bu, iki ildə, üç ildə, hətta bilə iki gündə ola bilər ki, ilərləyən günlərdə, yəni videomun səsi bağlana bilər. Buna diqqət edib, TikTok özü bunu ayarlar. Yenə deyirəm, ticari hesaba keçməyinizi buna görə də sizə tövsiyə edirəm.
Və deməli səsin paylaşma qaydasını öyrədim sizə. Mütləq burada diqqət edin ki, çox adam buranı səhv eləyir və ona görə də həm videoları kəşfətə düşmür, həm də səsdən düzgün istifadə edə bilmir. Gəlir tutaq, misal üçün bu bizim videomuzdur. Daxil oluruq. Deməli tutaq ki, biz bu videoda danışmışıq. Yəni öz səsimiz var. Bura birinci viral səs əlavə eləyəndə yenə bunu əlavə etdiniz və burada səs düzəyi bölümü var. Buradan öz səsiniz çıxırsa əgər, tövsiyə edirəm ki, əklənən səs var, yəni arxasına əlavə etdiyiniz trend səs. Bunun ya səsini 0 qoyun, ya da 2, 3, 4, yəni bu aralarda qoya bilərsiniz ki, yəni zəif səs də arxa planda gəlsin. Amma öz səsinizin daha çox gəlməsini istəyirsə, ümumiyyətlə 0 edə bilərsiniz. Yəni əsas odur ki, aşağı hissəsinə disk düşsün, ona uyğun kəşfiyyat musiqisi olduğu bilinir. İnsanlar görür ortadakı, yəni bu musiqdən istifadə etmişsiniz, hətta belə sizə göstərim. Baxın, misal üçün bu videomda aşağıda bir disk var, amma əsasən mənim səsim gəlir, çünki musiqinin səsi çıxmır. Yenə deyirəm, bu formada istifadə edə bilərsiniz. Qısa formada sizə bu barədə məlumat vermək istədim. Onu deyim ki, kanalımda TikTok-a aid müəyyən videolar var. Hal-hazırda kartlar bölümündə çıxdı, daxil olub onlara da baxa bilərsiniz. Yəni, ətraflı o formada orada da məlumat vermişəm. Kəşfiyyətə necə düşmək olar, etiketlər barədə belə videolarım var, spamdan çıxmaq barədə videolarım var. Daxil olub baxa bilərsiniz. İnşallah kanalımda bu formada videoların davamı gələcək. Belə videoların davamı üçün də mənə dəstək olun. Aşağıdan kanalıma abunə olmağınız və videoya like atmağınız bəsidir. İnşallah gələcək videolarda görüşərik. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.